Salam uşaqlar, bugün sizinlə 17.06.2021-ci il tarixində düşmüş 9-cu sinif suallarına baxacaq. Deməli, birinci səhifə bu formada, ikinci səhifə isə bu formadadır. Başlayaq həllərə, siz istəsəz saxlayıb baxa bilərsiniz. Deməli, 1. Sual belədir. Suallar olduqca bəsitdir. Çünki 9-cu sinif buraxılış imtahanının suallarıdır. Neyinirik? Birinci düzgün olmayan kəsirə çevirib 5, 1 vurulsun 5, üstə gəlinsin 3, vurulsun 2-də 5. O da eləyir 5-də 8, vurulsun 2-də 5. 5-lər ixtisar getdi. Cavab olacaq neçə? 4. Növbəti sualımız, ədədin, hər hansı bir ədədin, deyir, 20-də 17 hissəsi neçə faizdir? 100-ə vururuq ədədin faizini tapmaq üçün. İxtisar gedir 5 dəfə. Cavabımız olur 85 faiz. Deməli, ədədimiz 85 faiz imiş. Növbəti sualda A variantında 3752, B variantında 1608, C variantında 7612, D variantında 8935, Y variantında 6746 verilmiştir. Və bizə deyir ki, həm 2-yə, həm 3-ə bölünən ədədi göstərin. 2-yə və 3-ə bölünən ədəddir. 2-yə bölünmənin əlaməti nə idi? Sonu cüt olmalıdır. Onda bu çıxdı. 3-ə bölünmənin əlaməti nə idi? Rəqəmləri cəmi 3-ə bölünməli idi. Baxıram, 17 3-ə bölünmür. Baxıram, 3-ə bölünür. Niyə? Bu 15 eləyir. Cavabımız budur. B variantı. Getdik 4-cü suala. Deyir, A çoxluğunda olan elementlərin sayı 8, B çoxluğunda olan elementlərin sayı 7-dir. Ala biləcəyi ən böyük qiyməti tapın. Birləşməni, yəni A birləşir B-nin ən böyük. İnşallah ən böyük qiyməti almaq üçün biz ortaya 0 yazmalıyıq. 0 yazanda artıq burada 8 dənə, burada 7 dənə olur. Ümumilikdə birləşmədə də 15 dənə element olmuş olacaq. Növbəti sualımız 5-cidir. Deyir ki, 10 natural ədədin içərisindən 10 dənə natural ədədim var. Ehtimal sualdır, ona görə yazıram. Əlverişli hallar sayı bölünsün, mümkün halların sayına. 10 dənə ədəd verib. Deyir ki, içərisində sadə olanları tap. Gəlin, baxaq. Ədədləri yazıram. 1 nə sadə, nə mürəkkəbdir. 4 2-yə bölünür. 6 2-yə 3-ə bölünür. 8 2-yə 4-ə bölünür. 9 3-ə bölünür. 10 2-yə 5-ə bölünür. Deməli, ədədimiz oldu 3 ədəd. Deməli, cavabımız 10-da 3 eləyəcək. Növbəti sualımız. Məftilin əvvəlcə 50%-ni işlətdik. Məftilin 50%-i işləndi. Sonra qalanının, yəni 50%-in 80%-ni işlətdilər. Gəlin, baxaq görək nə qədəsə işlənib. Görürəm ki, 40%-i işləndi. Qaldı 30 metr məftil. 30 metr. Yaxşı, 50 getmişdi, 40 getmişdi. Neçə faiz qalmışdı? 10%. Gəlin, tənasübünə yazaq. 10%-ə 30 metrə. Əvvəlcə deyir, nə qədər idi? 100%-ə x metrə. Onda 10x bərabərdir 100 vurulsun 30. X bərabərdir 3000 bölünsün 10. Cavab eləyəcək 300 metrə. Növbəti sualımız 7-cidir. 7-ci sualda kök altında 2x kvadratı bərabər 4. Köklərin hasilini soruşur. Əvvəlcə həll edək. 2x-in kvadratı bərabərdir 4-ə. X-in kvadratı bərabərdir 2-yə. X bərabərdir plus minus kök altında 2-yə. Deyir, köklərin hasilini tap. Mənfi kök altında 2 vurulsun. Müsbət kök altında 2. O da eləyəcək neçə? Mənfi 2. Bu qədər. 8-ci sual. 2 oyuncağın qiyməti deyir 35 manatdır. Oyuncaqlardan biri digərindən 4 dəfə bahadırsa. Birinci oyuncağa veririk K, ikinci oyuncağa veririk 4K. Cəm 1-dir, yəni K üstə gəlsin. 4K bərabərdir 35. 5K bərabərdir 35. K bərabərdir neçə? 7. Deməli, birincinin 7, ikincinin isə 28 manat qiyməti var. Bahalı oyuncaq neçədir deyir? 28 manat imiş. Növbəti sualımız 9-cudur. 1,5x çıxılsın 2y bərabərdir 5.
7/5 x çıxılsın 10y bərabərdir a. Deyir, tənliklər sisteminin nə zaman sonsuz sayda həlli olar? Sonsuz saydan qaydası a1 bölünsün a2 bərabərdir b1 bölünsün b2 bərabərdir c1 bölünsün c2. C-ni biraz interesting yazdıq. Gəlin düzəldək C1. Onda nə edirik? 1/5 bölünsün 7/5 bərabərdir. -2 bölünsün -10 bərabərdir 5 bölünsün a. Gəlin baxaq. İxtisar gedəndə bu eləyir 5, bu eləyir 1. İxtisar gedəndə bu eləyir 1, bu eləyir 1. Yaxşı, mən də cavabı 5 dəfə çoxalmalıyam. Deməli, a vur 1 bərabər 5 vur 5. A bərabərdir 25 etmiş olacaq. Növbəti sual 10-cudur. 10-cu sualda nə deyir? Sadə bir ifadədir deyək. 2a üstə gəlinsin, 2 vurulsun a minus 4. İfadəsinin qiymətini tapın. Çox sadə. 2a üstə gəlinsin, 2a minus 8, 4a minus 8. 4 yerinə qoysam 4 4'üm 16 çıxılsın 8. Yəni cavab 8 eləmiş olacaq. Ya da ki, eləyə bilmirsinizsə, burada qoyun yerinə. 4 2 8, 4-dən 4'ü çıxanda 0, 0 nəyə vursan vur 0. 8'in üstündə 0 gələndə 8. Yəni hər iki üsuldan gedə bilərsiniz. Bəsit sual idi. Deyək ki, bir dənə düzbucaqlım var 11-ci sualda. Eni uzunluqdan 5 dəfə kiçikdir. Yəni, bura 5x yazsam, bura nə yazmalıyam? X yazmalıyam. Perimetri 240 olarsa, perimetr nə idi? P bərabərdir 2 vurulsun a plus b. Deyir 240'dır. Yazaram 2 vurulsun x plus 5x bərabərdir 240. Bilirəm 6x, 2'yə vursam 12x bərabərdir 240. X bərabərdir 20. Yaxşı, bura 20'dirsə, bura neçə eləyəcək? 100 eləyəcək. Bizdən də bunu soruşurdu 100. Növbəti sualımız düzbucaqlı paralelipiped verib. Nə gözəl, nə qəşəng. Paralelipipedimizi çəkdik. Bizə nə deyir? Oturacağın tərəfləri 5 və 9'dur. 5 burada, 9 buradır. Hündürlüyü isə verməyib. Həcmi verib bizə 315. Biz də bilik ki, V bərabərdir A vurulsun, B vurulsun, C bərabərdir 315. Qiymətləri qoyuram yerinə. 5 vurulsun, 9 vurulsun C 315'ə. C bərabərdir 315 bölünsün 45'ə. O deyəcək. C bərabərdir 7. Deməli, bizim C'miz 7 olduğuna görə hündürlüyü tapmış olarıq. Növbəti sualımız 13-cüdür. 13-cü sualda nə deyir? EBOB AB bərabərdir 5'ə. A vurulsun B bərabər 75'ə. A plus B'ni tapın. Yaxşı, hər iki ədəddə 5 var dəqiq. Niyə? Çünki EBOB ortaq olanlardır. Yaxşı, A'ya deyək onda 5K. B'ye deyək 5T. Çünki güya ki bunun K vuruğu var, bunun T vuruğu var. Onda 5K vurulsun 5T bərabərdir 75'ə. Onda K vurulsun T bərabərdir 3'ə. 3 də hansı vuruqlarındır? Ya 1, 5, 3'dür, ya 3, 1'dir. Fərqi yoxdur ki. Deyir A plus B'ni tapın. A'mız onda 5, B'miz də 15 olacaq. Ya da ikisinə. Cəmi də neçə eləyəcək? 20 etmiş olacaq. Növbəti sualımız 14-cüdür. 14-cü sualda nə deyir? Bizə bir dənə gözəl siz bəyənən çevrə verib. Özü qəşəng şəkildə çəkib sizi üçün. Mərkəzdən keçir deyir. Mərkəzin işarəsini qoyduq. 124 verib. Bax, bu formada verib. Buranı verib AOC, AOB-ni bizdən soruşur. Mən də deyirəm ki, ay uşaqlar, bura açıq dərəcəli bucaqdır. Onda x plus 124 bərabərdir 180'ə. X bərabərdir 180 çıxılsın 24'ə. Yəni 56'ya. Bitti bu kadar. Növbəti sualımız. Bir dənə romb verib bizə, amma şəklini verməmişdi, sözlə verib. Deyir, diaqonallarının nisbəti 2'nin 3'ə nisbətindədir. Sahəsi isə 108'dir. Neyəcək? Sahə düsturunu D1, D2 ilə yazacağım. D1, D2 bölünsün 2. D1'ə deyəcəm 2K, D2'yə deyəcəm 3K.
Vuracağım bir-birinə. 6K'nın kvadratı bölünsün 2 bərabərdir 108. 6K kvadrat bərabər 216, K kvadrat bərabər 36, K da bərabərdir. Normalda plus minus 6, amma mənfi tərəf olmadığı üçün K'nın 6 qiymətini götürəcəyik. Bizə deyir ki, nəyi tap? Tərəfini tap. Rombun tərəfini tap. Yaxşı. Tərəflə düsturunu isə buraya yazacağım. 4A'nın kvadratı bərabərdir. D1 kvadrat üstə gəlinsə D2 kvadrat. 4A'nın kvadratı bərabərdir. 6'nı qoysaq burada yerinə 12, bu isə 18 eləyəcək. Yəni 144 üstə gəlsə 324. Yəni 4A kvadrat bərabərdir 468. A kvadrat bərabərdir 117. A bərabərdir kök altında artıq 117-yə. Bu qədər. Biraz uzun gedən buydu. Yəni digər məsələlərə uyğun olaraq daha uzunu bu oldu. 16-cı sual. Sual bir dənə trapesiyadan danışır. Və buradan bir dənə xət verib. Deyir ki, A, B, C, D olar isə bucaq ACD bərabərdir bucaq ABC'yə. Burada bir dənə A yazıram, burada bir dənə A yazıram. BC tərəfini verib bizə, BC-ni 10 verib, AD-ni 15 verib, bizdən buranı soruşur. Mən də nə edirəm? Deyirəm ki, əgər bu açıq sualda olsa, uşaqlar nə yazmalısınız? Yazmalısınız ki, bu iki bucaq daxili çarpaz olduğu üçün B, B. Üçbucağın daxili bucaqlarda bir-birinə bərabər olduğu üçün bura C yazsam, yəni 180-ə bərabərdir. AB də ABC idi, bu da ABC olacaq. Yazıram A, B, C. A'nın qarşısındakı tərəfim X. B'nin qarşısını bilmirəm, amma C'nin qarşısını bilirəm 10. A'nın qarşısındakı tərəf nədir? 15. C'nin qarşısındakı tərəf nədir? X. Tənasüb gün vururam. X kvadrat bərabərdir 15 vurulsun 10. X bərabərdir kök altında 150. 150 də 25 vurulsun 6 olduğuna görə 25-dən 5 çıxır, 6 qalır kökün içində. Bu qədər. Növbəti sual 17-cidir. 17-ci sualda nədir bizə? Deyir y bərabərdir. Mənfi x kvadrat üstə gəlinsin. 6x minus 8. Absis oxunu kəsdiyi. Absis oxun harda kəsir? Y-in 0 olan nöqtədə. Yaxşı, y-in 0 eləyək. 6x minus 8 bərabərdir 0. Yəni x kvadrat minus 6x plus 8 bərabər 0. Viyetlə də eləyib 2, 4 tapa bilərsiniz. Hasili bu, cəmi bu. Ya da diskriminantla gedib 36 minus 4 vurulsun 8. Elədik 32, 4. X1 bərabərdir 6 üstə gəlinsin 2 bölünsün 2. 4. X2 bərabərdir 6 çıxılsın 2 bölünsün 2. Yəni 2. Düsturları da hər halda bilirsiniz. Yenə xatırladım. 4AC. B kvadrat minus 4AC. X1'in düsturu mənfi B üstə gəlsin. Kök altında diskriminant bölünsün. 4A, 2A. X2 bərabərdir. Mənfi B çıxılsın. D bölünsün 2A. Bu formada olacaq. Bizə əsas məsələyə gələyik. Öyrədəcəm deyə əsas məsələ olsun. Deyir ki, absis oxunu kəsdiyi nöqtələri tapdın. Biri 2-dir, biri 4-dür. Bunlar arasındakı məsafəni tap. Böyükdən kiçik çıxılır. Yəni 4 çıxılsın 2, cavab eləyəcək neçə? 2. Növbəti sualımız deməli nədir? Deyir ki 18-də x kvadrat çıxılsın y-in kvadratı bölünsün xy bərabərdir 4-ə. Deyir 10-da tap ki mənə x üstündə 4 üstə gəlsin y üstündə 4 bölünsün x kvadrat y kvadratı. Mən də nə edirəm? Yazıram x kvadrat çıxılsın y kvadrat bərabər 4x y. Necə? Bura bir atdım, çarpaz vurdum. Gəlin buranda kvadrata yüksəldək buranda. Müxtəsər format üstündə x üstü 4 üstə gəlsin y üstü 4 çıxılsın 2x-in kvadratı y-in kvadratı bərabərdir. Bu da kvadratda 16x kvadrat y kvadrat. Onda olur nə? X üstü 4 üstə gəlsin y üstü 4 bərabərdir 18x kvadrat y kvadrat. Nə edirəm? Gətirəm bunun cavabını bildim. Axı gətirəm qoyuram burada yerinə. 18x kvadrat y kvadrat bölünsün x kvadrat y kvadrat. Getdilər, qalır 18. Gözəl sualımız. 19-da sadə hesablamadır. -2 vurulsun -3
çıxılsın -1-in üssü 7. Modulda -2 çıxılsın 2. Modulda 2-dən çıxır, normal -2-dən çıxır 2. 2-dən 2 çıxanda eləyir 0. 0-ı nəyə vursan vur, o da 0. Bura getdi. -2-dən çıxır -2, -3-dən çıxır -3, cavab eləyir 6. Bu qədər. Növbəti sualımız bərabər yanlı bir dənə üçbucaq verir. Gərək belə çəkməzdim, darıxmayım. Bir dənə üçbucaq verir. Deyir yanlar bərabərdir. Uşaqlar, yanlar bərabərdirsə, indi biləsiniz niyə deyirəm bunu? Buradan da çəksəm median, burada median çəksəm bir-birinə bərabər olur. Niyə? Çünki yan tərəflər bir-birinə bərabər olduğuna görə ora çəkilən hündürlüklər və medianlar bir-birinə bərabərdir. Bu ikinci medianı silirəm. Çünki başa düşəsiniz niyə? A, B, C. Buranı verib 10, buranı da verib 10. Bizə deyir ki, əgər A, B, M perimetri 22 olarsa, CN-i tapın. CN də bir dənə mediandır. Yazıram, CN bərabərdir elə AM-ə. Deməli, mən AM-i tapsam, onu da tapmış olacaq. Median olduğu üçün 10 idisə, 5-in 5-ə bölürdü mü? Bölürdü. Burada bir dənə K deyirəm. Bax, bura 10, bura 5, burada K. Bərabərdir 22-yə. Onda K bərabərdirmi 7-yə? K 7-dirsə, bu da 7-dir. Deməli, cavabım 7 olmuş olacaq. Növbəti sualım 21-cidir. 16A çıxılsın, A-nın kubu üstə gəlinsin, A kvadrat B çıxılsın, 16B. Bundan bunu götürək, bundan da bunu götürək. Eləyəcək nə? 16A çıxılsın, 16B çıxmaq. A-nın kubu üstə A kvadrat B. Səliqəliyək. 16-yı buradan çıxartsaq, A minus B. Buradan mənfi A-nın kvadratını çıxartsaq, A çıxılsın B. Mənfi edək, müsbət edəcək. Baxıram, yenə eyni şeylər var. Çıxardıram burağa A minus B. 16 minus A-nın kvadratı. O da eləyəcək A minus B. 4 çıxar. 4 üstə bu formada qalacaq. Növbəti sualımız 22-cidir. X plus 6 kiçikdir 18. Onda X kiçikdir neçədən? 18-dən 6 çıxanda neçə eləyir? 12 etmiş olacaq. Deyir, ən böyük ədədi tapın. 12-dən kiçiklərdən ən böyük neçədir? 11 olmuş olacaq. Sonraki sualımız 23-cüdür. Deyir ki, 2586 ədədini 9-a böləndə qalıq M. Üzr istəyirəm, qalığı bura niyə yazdım? Qalıq M 2376-nı 10-a böləndə qalıq N alınır. Yaxşı, ədədləri toplayıram. 7, 15, 21. 21-i 9-a böləndə qalığımda 3 qalır. Deməli, M-im neçədir? 3-dür. 10-a bölünmədə son rəqəmə baxırıq deyək. Burada da qalıq 6-dır. Deyir, M üstə N-in. M üstə N. Yəni 9. 5-ə bölünməsində alınan qalığı tapın. Təbii ki, neçə dəfə? 4 dənə qalığım qalacaq. Növbəti sualım. Açıq bucağın təpəsindən çıxan bir şua. Biri digərindən 60 dərəcə kiçik olan bucaqlara ayrılır. X plus 60 olsa, bu da X. Açıq bucağın dərəcə ölçüsü 180 olduğu üçün X bərabər 120, X bərabərdir neçə? 60. Balaca olan 60, böyük olan isə 120 olacaq. Böyüyü tapın deyir 120. Növbəti sualım yenə sudan bəsit sualdır. 4 vurulsun. 4-də 5 çıxılsın. 4-də 3. 16 böl 9 bərabərdir. 4 vurulsun. 4-də 5 çıxılsın. 4-də 3. Bundan 3 çıxır, bundan 4 çıxır. 3-də 4. Təbii ki, ixtisar gedirmi? Gedir. Qaldı nə? 1. 4-də 5 çıxılsın, 1 də 4-də 4 yazsaq, eləyəcək nə? 4 vurulsun, kök altında 4-də 1. 4-də 1-dən də çıxır 2-də 1. İxtisar gedir, cavab qalır 2. Bu qədər suallarımız bura qədər idi.
Növbəti suallarda görüşərik. Sağ olun.